Qazel markalı yük avtomobilinin sürücüsü Tovuz rayon sakini 58-ci il təvəllüdlü Vaqif Qurbanoğlu İbrahimov yüksək sürətlə ötmə əməliyyatı edərkən qarşıdan gələn Bərdə rayon Hacalı kənd sakini Rahib Akifoğlu Məmmədovun idarə etdiyi traktorla toquşub. Nəticədə Qazelin sürücüsü və sərnişini 60-cı il təvəllüdlü Hikmət İsa oğlu Allahverdiyev ağır bədən xəsarətləri alıblar. Yaralılar Bərdə mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Məmmədov Rahib Akifoğlu, Bərdə rayonu Hacalıkən. Hadisə nədən oldu? Mən öz yolumdan gedirdim, o maşın da gəlirdi, möhkəm də gəlirdi. Gəldi, qabaqdan da bir maşın gəlirdi. Ona qoma çıxdı, mən çəkdim qırağa, xeyir olmadı, gəldi dəydi traktor. Allah verir, hikmət isə oldu. Şiş çox belədir. Mən deyir, maşını elə çoxlar üçündürə çəkdir. Qardan gəlirdiniz? Biz aldı, məndən öyə gedirik. Qara sakinsiz? Tovuz. Tovuzlusunuz, ikiniz də tovuzlusunuz. Çox da tovuzlusunuz. Bəl, qoşuyor ikiniz də. İbrahimov, Vaqif Qurbanov. Hadisədən bir bulqan oldu. Yoluma çıxdım, yola gəldim. Lapit birimə çıxdı, nə var gəldim. Hara sakinləsiniz? Mən Tovuzdan, Amalak Kökəldənə. Tovuzdan, Amalak Kökəldənə. Bəli, xatırlamışsınız da hadisə necə oldu? Hansı istiqamətdə hərəkətdəyiniz? Hansı istiqamətdə? Xəstəxanadan verilən məlumata görə hazırda hər iki yaralının vəziyyəti orta ağırdır. Faktla bağlı araşdırma aparılır. Şamxaladı Gözəlov, Ümit TV, Bərdə.